Türkiyə Prezidenti Recep Tayyip Erdoğan Azərbaycandan Iğdıra magistral yolun çəkiləcəyini bildirib. Unikalın Anadolu Ajansı istinadən verdiyi xəbərə görə, Türkmenistandan qayıdarkən jurnalistlerin suallarını cevaplandıran Erdoğan deyib ki, magistral yolun çəkilməsi ilə Naxçıvan problemi həll ediləcək. Digər tərəfdən isə Ermənistanın torpaqlarından keçməklə Azərbaycanın Iğdır ilə əlaqəsinin qurulması çox uğurlu addım olacaq. Bundan başqa, istər avtomobil yolu, istərsə də dəmir yolu ilə insan və yük daşımalarında mühüm addım atılacaq.